Samur Abşeron kanalının Şabran rayonunun Gəndob kəndi ərazisindən keçən hissəsində qadın cəsədi aşkarlanıb. Doğru Xəbər Azərbaycan reporta istinadən xəbər verir ki, kanalın dəmir barmaqlıqlarına ilişmiş meyidi suyun səviyyəsi yüksək olduğu üçün hələ ki sudan çıxarmaq mümkün olmayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunublar. Suda aşkarlanmış cəsədin kimliyi hələlik bəlli deyil. Baş vermiş faktla bağlı araşdırma tədbirləri davam etdirilir. Əlavə məlumatlar veriləcək.